Salam, 193 nömrəli tam orta məktəbin riyaziyyat və informatika müəllimi Hüseynzadə Günay. Siz aşağı siniflərdən tənlik anlayışı ilə tanışsınız. Məhsulu olan bərabərliyə tənlik deyilir. Xətti tənlik, kvadrat tənlik onların köməyi ilə məsələ və misal həllini də öyrənmisiniz. Bugünkü dərsimizdə rasional tənlik haqqında öyrənəcəksiniz. Gəlin görək, rasional tənlik dedikdə nə başa düşülür? Tənliyin sağ və sol tərəfi rasional ifadələr olarsa, belə tənliyə rasional tənlik deyilir. Bir çox məsələləri həll edərkən, məxrəcə dəyişən daxil olan tənlikləri həll etmək lazım gəlir. Belə tənliklərə kəsr rasional tənliklər deyilir. Kəsr rasional tənlikləri həll edərkən, əvvəlcə, dəyişənin mümkün qiymətləri çoxluğunu təyin etmək lazımdır. Dəyişənlərin ifadəni mənalı edən qiymətlərinə dəyişənlərin mümkün qiymətləri deyilir. Dəyişənin mümkün qiymətləri qısa olaraq D, M, G şəklində yazılır. Rasional kəsrlərdə dəyişənin mümkün qiymətləri dedikdə elə qiymətlər nəzərdə tutulur ki, bu qiymətlərdə kəsrin məxrəci sıfıra çevrilməsin, yəni sıfırdan fərqli olsun. Eyniliyin xasiyyəsinə görə tənliyin sağ və sol tərəfinin sıfırdan fərqli hər hansı ədədə və ya ifadəyə vura bilərik. Bu xasiyyədən istifadə edərək kəsr rasional tənlikləri sadələşdirib həll edə bilərik. Misal 1. 1 bölünsün x çıx 5 bərabərdir 2. Bu tənliyi həll etmək üçün əvvəlcə dəyişənin mümkün qiymətlərini təyin etmək lazımdır. X çıxılsın 5, fərqlidir 0. X fərqlidir 5. Yəni, dəyişənin mümkün qiymətləri 5-dən başqa bütün ədədlərdir. İndi isə rasional tənliyi həll edək. Tənliyin hər iki tərəfini məçhul daxil olan x çıx 5 ifadəsinə vuraq və tənliyi sadələşdirək. Alırıq ki, x bərabərdir 5 tam onda 5. X-in yerinə 5 tam onda 5 yazaq. Deməli, x bərabərdir 5 tam onda 5 verilmiş tənliyin köküdür. Verilmiş tənliyin başqa kökləri yoxdur. Misal 2. A çıxılsın 1 bölünsün. A üstə gəl 1 çıxılsın. 2A bölünsün. A çıx 1 bərabərdir 1 tənliyini həll edək. Əvvəlcə dəyişənin mümkün qiymətlərini təyin edək. A üstə gəl 1 fərqlidir 0. A fərqlidir mənfi 1. A çıx 1 fərqlidir 0. A fərqlidir 1. Verilmiş tənliyin bütün hədlərini A çıx 1 vurulsun, A üstə gəl 1 ortaq məxrəcinə vuraq. Tənliyin hər iki tərəfini sadələşdirək. Bunun üçün kəsrlərin vurulması, müxtəsər vurma düsturları və mötərizələrin açılma qaydalarından istifadə edəcəyik. Hər bir ifadəni ayrılıqda sadələşdirək və yerinə yazaq. A bərabərdir 0 tam onda 5, dəyişənin mümkün qiymətləri çoxluğuna daxildir. Deməli, A bərabərdir 0 tam onda 5 verilmiş tənliyin köküdür. Verilmiş tənliyin başqa kökləri yoxdur. Baxılan hər iki misalda tənliyin həlli dəyişənin mümkün qiymətlər çoxluğuna daxil idi. Lakin elə rasional tənliklər var ki, onların həlli dəyişənin mümkün qiymətlər çoxluğuna daxil olmaya bilər. Belə köklər kənar köklər adlanır. Kənar köklər tənliyin həlli deyil. Ona görə də kəsr rasional ifadələri həll edərkən, kənar köklərin olduğunu nəzərə alaraq əvvəlcə dəyişənin mümkün qiymətlərini təyin etmək lazımdır. Gəlin bir nümunəyə baxaq. Misal 3. 5 bölünsün x çıx 2 çıxılsın. 3 bölünsün x üstə gəl 2 bərabərdir. 20 bölünsün x kvadrat çıxılsın 4. Tənliyini həll edək. Dəyişənin mümkün qiymətlərini tapaq. X çıxılsın 2, fərqlidir 0. X fərqlidir 2. X kvadrat çıxılsın 4, fərqlidir 0. X fərqlidir müsbət mənfi 2. Deməli, dəyişənin mümkün qiymətləri X fərqlidir müsbət mənfi 2 olacaq. Verilmiş tənlik üçün ortaq məxrəc tapaq. Tənliyin ortaq məxrəci x çıxılsın 2 vurulsun, x üstə gəl 2-yə bərabərdir. Verilmiş tənliyin bütün hədlərini x çıxılsın 2 vurulsun, x üstə gəl 2 ortaq məxrəcinə vuraq. Tənliyi sadələşdirək. Alarıq ki,
x bərabərdir 2. Dəyişənin mümkün qiymətləri çoxluğuna görə x fərqlidir müsbət mənfi 2. Deməli, x bərabərdir 2 tənliyin kənar köküdür. Bu isə o deməkdir ki, bu rasional tənliyin həlli yoxdur. Bugünkü dərsimizdə rasional tənlik anlayışı ilə tanış olduq. Bu tənliyin həlli zamanı dəyişənin mümkün qiymətlər çoxluğunun nəzərə alınmasını, kənar kökün tənliyin həlli olmadığını öyrəndik. Bugünkü dərsimiz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.